İranın Sistan və Bəlucistan əyalətində iki polis məntəqəsi hücuma məruz qalıb. İran agentliyinin yaydığı məlumata görə Rask və Çabahar şəhərlərində Çeş Əl-Ədil terror qruplaşması üzvlərinin törətdiyi hücumlar nəticəsində təhlükəsizlik qüvvələrinin 3 əməkdaşı həlak olub. 5 terrorçunun zərərsizləşdirdiyi bildirilir. Vilayət qubernatorunun müavini Əlireza Mərhəməti Çeş Əl-Ədil qruplaşmasının İsraillə əlaqəli olduğunu bəyan edib.